Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnettarım bizi izlediğiniz için. Nizami rayonunda yerleşen Mehnur Logopedik Rehabilitasiya Mərkəzində az yaşlılara işgəncə verilməsi ilə bağlı saxlanılan mərkəzin direktoru Nurane Hacızadə, psixoloq Aytac Kazımlı və direktor köməkçisi Səbinə Əliyarbəyli barəsində ev dustaqlığı qətimkan tədbirinin seçilməsi ilə bağlı istintak orqanının vəsatətləri məhkəməyə daxil olub. Big Az xəbər verir ki, Nizami rayon məhkəməsində daxil olan vəsatətlərdən hər 3 şəxs barəsində 3 aylık ev dustağı qətimkan tədbirinin seçilməsi və vəzifədən kənarlaşdırılması göstərilib. İşlər hakim Nigar Qədirlinin icraatına verilib və yaxın saatlarda baxılacaq. Nizami rayon məhkəməsinin spiker hakimi Qumru Əliyeva faktı APA-ya təsdiqləyib. Qeyd edək ki, sosial şəbəkələrdə Nizami rayonunda yerləşən Mehnur Logopedik Rehabilitasiya Mərkəzində az yaşlılara işgəncə verilməsi ilə bağlı görüntülər yayılıb. Daxili İşlər Nazirliyi tərəfindən müvafiq araşdırma aparılıb və mərkəzin direktoru Nurane Hacızadə, mərkəzin psixoloqu Aytac Kazımlı və mərkəzin direktor köməkçisi vəzifəsində çalışan Səbinə Əliyarbəyli saxlanılıb.